Biri vardı, biri yoktu. Biri azdı, biri çoktu. Bizden çok heyli kaba, bizden bir əsr əvvəl bir aşık yaşayırdı. Çok güzel yarı vardı. Xoşbəxt idi cavanlar, toy gözləyirdi onlar. Ancaq bir gün deyirlər, bir şah adamlarıyla, qoşun əyyanlarıyla çıxan zaman gəzməyə, çölü düzü görmeye. Gördü aşığın yarın, dedi. Kaçının! O dağlar maralıdır. O benim olmalıdır. Ne gözünüzü değilsiniz, tez olun! Aşık kaldı çaresiz, kaldı o ay paresiz. Bilmedi ki neynesin, dərdin kime söylesin? Sızıldadı, ağladı. Sazını qucaqladı. Qəm havası çaldı o, sazdan da qəm aldı o. Gördü bu hadisəni, dözmədi haqsızlığa, etdi aşığa kömək. Təndirin başında nənə çörək açırdı. Hərdən bir də əyilib o təndirə baxırdı. Təndirdənsə yapılan dadlı, gözəl çörəyin xoş ətri qalxırdı. Məşğuldu öz işinə,
nəğmə deyirdi mənə. Tər tökəsən sən gərək, çox əmək sərf edərək. Torpağa səpilən dəm olar ləzzətli çörək. Salam qarı nənə. Uy, buyur cikci, sənə nənəm qurban. Nə olub? Alma tikən batıb ağrıdı, kömək elə çıxar. Buyur, mən bu dəqiqə onun canını alıram, dayan görüm hələ. Bak, biraz da düz. Aha, bu səni andır. Mən də belə attım o tikanı, təndirə yansın. Ta keçib gedər. Qarı nənə, indi tikanı qüvvəyə gedirəm. Buyur başına xeyir, acikdir. Sən nə deyirsən? Gördün tikan batıb barmağımı budur, çıxartdım attım. Ona buna beni mənə, tikanımı ver. Əşi, yeri çıx gəz işimin dalınca, işim yüzün tökülür, yeri! İndi ki tikanımı vermirsən, mən də sənə çöləyini götürüb qaçacaq. Hah, çöləyini götürüb qaçacaq. Buyur başına xeyir, ay dikdik, dikdik! Afiyet dayan görüm, buyur başına xeyir, çöləyini apar deyir. Buyur səni yanaqsan, dikdik! Bax hələ. Deyirəm, bu ağamda vaxt tapdı da, qışın bu soyğunda, bu qarında mənə deyir, heyvanları götür, apar, otar. Ay, başıma dönürüm, heyvan bu qarın içində otu hardan tapıb yerəcək? Ağzını soxacaq qarın içində, eşələyəcək, eşələyəcək bir şey tapmayacaq. Deyirəm, ağa, başıma dönürüm, qoy bu gün qalsın, hava yaxşı deyil. Bilmək olmaz da nə baş verəcəkdir. Mənə deyir, brava, hərcə mərcə danışıb eləmə, haa. Sənə deyirəm, apar, otar, apar, otar. Ay, başıma dönürüm, aha, gətirmişəm, indi mən neyinim? Otar, otar da, qoy otlasınlar. Qoy tapsınlar, görüm nə tapırlar. Deyirə, Allahın altında bir dənə bozbaş ola. Özdə nə bozbaş, küftdə bozbaş. Belə qəşək götürəsən, hop, hötdə də sən gedə. Burada deyibləri, aş toyuq yuxuda darı görə. Aşıq olan yatar, sevgili yarı görə. Vaxtında gedib şairdan, zatdan da olmadıq. İndi məclislərdə səsimiz, sorağımız, ailəmi bürümüşdü. İndi mən bu südün içinə nə doğruyum yiyim? Evdən çıxanda elə çıxdım ki, yadımdan çıxdı, bir tikə çörək də götürmədim. Belə gəl, tap lan! O keçimlə bir qarabaş bala doğub. Onu deyirəm, ağa bilsə yaman sevinəcək. Bu kimdir gəlir? Salam, çoban qardaş. Ay, əleyküm əsalam, əhbə, cik-cik. Deyəsən, açsan, sənə elə çörək gətirmişəm ki, dadından doymaq olmur. Al bu çörəyi, mən də gedim qoyunların yanında gəldim. Sağ ol, cik-cik. Görəsən, o hardan bildi ki, mənim əhbəyim yoxdur, südüm qalıb əhbəsiz. Deyəsən, bu cik-cikin axı ağlı qaçır. Adama da heçdən elə belə gətirib əhbək verərlər. Zaman ləzzətlidir. Eyhə demədim. Nə datdı da əhbək. Çoban qardaş, indi çörəyimi verməm gedirəm. Çiçik,
Buna sözüm, ben senin çöreğini doğrayıp sütün içine yemişim. Onu bunu bilmem, çöreğini ver dedi. Acici, ahı sen bana böyle şah kesmedin, sen dedin al çöreği ye yine. Ben de doğradım, sütün içine yedim. Şimdi ne yiyeyim, ben senin çöreği hardan alın verim? Onda ben de sen koyunu götürüp aparırım. Koyunu mu? Ay hay aparabildin ha, koyunumu aparacağım, buna bak hele. Bir balacık boyuyla benim koyunumu aparacağım. Gel apar görürüm nece aparırsan. Benim bir yâre ondan uzak düşmüşem. Ağlamak olmuş peşem. Bitirdim o yarımı. Terk ettim dildarımı. Şimdi de saz çalıram. Onu hatırlayıram. Darıkma, yarını göreceksin. Evvelinde sazını göreceksin. Hay ciddi. Ne ki sazı? Kurbandı sana gözüm. Göster yarın yüzünü. Bu ki benim yarımdı. Sevimli bir darımdı. Al sazı senin olsun. Kalbin sevinçle dolsun. Gel.
Gel benim gözelim, senden tutsun öz alim. Yüz boyak bu çöllere, gidelim bizim ellere. Sağ ol Çiçi hanım, sağ ol, sağ ol. Sağ ol, sağ olun.